Şairin gərəkdir öz nəğməsi olsun. Öz nəğməsi olan şairlərimizdən biri də Mikail Müşfiqdir. Təbriz cayısısa Mikail Müşfiq öz şeirlərini Müşfiqcədə yazıb. Bu Azərbaycan türkcəsinə həm yaxındır, həm də biraz uzaq. Müqəddəs bayrağımızın üç bucağından müzakirə çəkəcəyi Müşfiqi. Türkçəli bucağında filologiya elmləri doktoru tənqidçi Vaqif Yusifli, İslam bucağında şair Səlim Babuloğlu. Vaqif müəllim sizdən başlayıraq. Mişail Müşfik bu günümüz üçün kimdir? və siz onu necə ifadə edirsiniz? Mən Əlkərimin Müşfik haqqında yazdığı bir şeirlə başlamaq istəyirəm. Yadımdadır. Bir zamanlar deyirdilər, bu dünyada Müşfik adlı çox gözəl bir şair olub. Məhəbbəti, hərəkəti, həqiqəti şeir olub. Şeir olub göylər kimi, yerlər kimi açıq, aydın. Gəncliyimə bir yaraşıq, hər kəlməsi vüqarıma bir yaraşıq. O lab-ı lab doluy idi, şeir ilə, sənət ilə. Ölümdən də qorxmaz olan qudret ilə. Bu gün onun həyatında ilk bahardır. Bu dünyada müşrik vardı. Yenə vardır. Əl-Kərim bu şeiri təbii ki 60-cı illərin əvvəllərində yazmışdı ya 50-ci illərin sonlarında. Bu zaman Müşfik də Cavid kimi, Əhməd Cavad kimi başqa repressiyaya düşər olan Azərbaycan ziyalıları kimi artıq necə deyənlər. Mənə o uzun illər arada itmişdi axı. Bəlkə də Müşfiki yeni nəsil tanımırdı ə tanıyandan sonra gördülər ki, doğurdan da Müşfik həm o illərin ən gözəl şairlərindən biri olub. Mənim fikrimcə ən gözəl şairi 30-cu illər. Və başladılar onu oxumağa. Gördülər ki, bir sənət möcüzəsi var. Müşfiqi repressiyaya aparan nə idi? Bu suala cavab vermək üçün əvvəla Müşfik Ədəbiyyat tariximizdə bizim ədəbiyyatda kimdir, mövqeyi, rolu haqqında bir neçə kəlmə demək istəyirəm. Müşfik Əjar o bir vaxt kitablarımızda yazılırdı. Azərbaycan Sovet ədəbiyyatının baniləri, Müşfik Azərbaycan Sovet ədəbiyyatının banilərindən biridir. Necə ki Səməd Zürğün Süleymanovdan başqa sözə kimin? Və sənətdə, ədəbiyyatda, poeziyada Müşigün öz yolu, öz məktəbi olub. Bu yol məsələsi elə üslubla bağlıdır da, hər şair yəni öz üslubunu yaradır, öz deyim tərzinə yaradır. Müşigün də öz deyim tərzi olub və heç kəsə bənzəməyib. Ana nəvi mövzular olub, həm yazıb, amma Müşfik onu başqa öz qəlbinə uyğun yazıb. Üslubdan söz düşmüksən. E, Səliməlim, Müşfik biraz belə ekskursiya eləsək, repressiya olmasaydı, daha çox yaşasa idi, ömrünün bir 50-60-na gəlsə idi. Azərbaycan poeziyası üçün hansı istiqamətləri dəyişərdi, hansı istiqaməti verərdi, əgər üslubdan söhbət gedirsə və o onun üslubunun davamçıları varmı? Məttə tarix etimollarını sevmir. Osaçı şey baş verir və biz onu düzdür, fərziyyə ilə sura bilərik, nələr deyə bilərik, amma bu ancaq fərziyyə olaraq qalacaq. Tarix sevməsə də ədəbiyyat sevirəm. Hə. E, yox, elə vəziyyət bu fantastik runner olsaydı sizinlə razı olardım, amma bu fakt belədir ki Ə, təsir məsələsi belədir də əsər qalır əsər təsir eləyir tutalım müşfiq yoxdur müşfiqin əsərləri var əgər təsir eləyirsə ilə əsərlər təsir eləyir başqa məsələdir ki müşfiq özü sonradan necə yazardı və onun özünün iştiraki ilə öz məktəbi yaranardımı mən düşünürəm əlbəttə bu olardı çünki rus dilində Azərbaycan poeziyasının metrikasını dəyişmiş adam idi yeni metrika yaratmışdı Məsələn, bir neçə şeirində bu xüsusən özünü bürüzə verir. Oxutar şeirində məsələn o əruzla sərbəst şeiri, belə deyək, cavaq eləmişdi və unikal bir indi müasir ədəbiyyatın xüsusiyyətdə buna ver libre deyirlər. Yəni sərbəst şeirin heç kimin yazmadığı, nə mürşliyin səhilində, nə çox qərbdə sonra, heç kimin yazmadığı unikal bir belə deyək, ölsü yaratmış. Onun izlərlə biz küləklər şeirində də görürük. Sonra e, bir neçə başqa şeirinin fraqmentlərində görürük. Amma xüsusən iki şeirində də yenə o bağ ola idi və oxutar şeirində baxın. Damlalar şeirində də var. Yağış yağır, rəqs edir çordamlar. Sıra-sıra incəncə nur damlalar və keçir sərbəstdən. Hə. Yəni deməyim nədir? Deməyim budur ki, Müşfiqin Müşfiqdən ilham alan Ondan beləlikdə qaynaqlanan şairlər çox olub sonrakilərdə. Amma Müşfik kimi yazmaq üçün yalnız metrik məsəllər bəs eləmir də axı. Eee, orada tamamilə başqa başlanğıçlar olmalı idi. Və bir də e, təkrarlanmaz şeylər var da. Məsələn, İngilis ədəbiyyatında Eliot heçim təkrarlaya bilməyib. Hər sən ki, İngilis ədəbiyyatında çoxlu böyük başqa şairlər olub. Gələcəkdə bizim ədəbiyyatda, bizim poeziyada müşviqi təkrarlamaq mümkün olmur. Məsələn elə ə, hörmətli Vaqif Yusüfli Əli Kərimin adını çəkdim. Əli Kərimdə təkrarlama mümkün deyil. Yəni sərbəstinin elə növləri var ki, şeirin elə növləri var ki, orada insan xarakteri başımıza amil olur. Yəni yazanın xarakteri. Əli Kərimdə müşviqdən nə səvar? Müşviqdən, müşviqdən sonra yazanlarda və şeiri sevən bütün şairlərdə nə səvar? Çox qəribədir ki, mən özüm yazı prosesində bunu hiss elənmişəm ki, məndə məsələn Müşfik Əli Kərim Azərbaycan poeziyasında olmasaydı, mən bu şeirdə bu rahatlığı hərəkət eləyə bilməzdim. Siz özünüz hiss eləmişsiniz yazanda bunu. Mən əlbəttə söyləmirəm. Yəni mənim e, bir 10-15 həm bizim ədəbiyyatından, həm dünya ədəbiyyatından, dünya şair poeziyasından şairlərin adını çəkə bilərəm ki, mənə çox ciddi şəkildə təsir eləyib. Onlardan biri də Müşfik Müshfiq. E, bu yerə deyirəm, biraz da xarakter məsələsidir. Ümumiyyətlə Müshfiqi təhlil eləyəndə bir neçə amili nəzərə al təhlil edirəm. Müshfiqin şəjərəsi. Özə bu şəjərə yalnız şəjərə hamı şəjərəsi var da sizin də var, mənim də var. Amma Müshfiqin şəjərəsi andə ədəbiyyat şəjərəsi idi. Atası şair idi, Quran hafizi idi. Eyni zamanda Bakıda ilk dünyəvi məktəb açmış adam idi Əbdülqadir Usagi. Eee, Ulubabası, hətta Ulubabaların ikisi eee şair idilər, haqqaşığıdılar. Yəni bunlar bu gendən ötürülən məsəllər var ki, onlar müsviqdə eee mələklə gəlir ki, öz dərin izini qoymuşdu. Cəsarət üçün yüksək zövq lazımdır. Müşfik cəsarətli məsələn belə deyir cahil cəsarəti deyildax. Müşfik zövqsüz hər şey zövqsüz hər şeyə qarşı idi. Və özdə vacib deyildi ki bu məsələn Müşfikin tarixçəsindən bir hadisə danışım sizə. Məsələn ruh mühəndisi deyilen bir kəlmə var. Biz tez-tez bunu eşidirik və özdə bunu ancaq pozitiv çalarda qəbul edirik. Ruh mühəndisi sözünün müəllifi Yosif Vissariyonov Stalinə də doğru. Sovet ədəbiyyat şurasının lüğətinə bu sözü Stalin daxil eləyir. Korkin evində Sovet Yarışlar Birliyinin yaradılması ilə bağlı olan söhbətlər zamanı Şuklovski deyəsən bu sözü istifadə edib. Stalində bir verdici varmış. Ağızdan eşidirmiş sözü. Özünü sonra heç eşitməyibmiş kimi aparılmış. Uzun bir fasilədən sonra öz tapıntısı kimi məənim kəlməni təzədən belə deyə dövrüyə vurur. Sonradan da bunu təbiki mətbuat millətlər atasının dilindən dırnaq işlədirəm istifadə edib. Bu belə deyə də bir siyasətçinin, özü də Stalin kimi diktatorun dilindən çıxmış ifadə idi, düzdür? Əslində çox xoşa gəlməz iz buraxmalı idi, həm də gülüş tənə obyekti kimi olmamalı idi. Amma fikir verin Azərbaycan dilində bir Cəfər Rəbərlinin ölümünə yazdığı şeirdə "Rollar mühəndisi o böyük usta". Bir də duyğu yarpaqlarında bu müxənnətləri, bu iblisləri, ruh mühəndisləri bax bu iki yerdə o şeiri istifadə o sözü istifadə edilib. Daha doğrusu o frazeoloji birləşmədir. Və o Azərbaycan dilində tamamilə başqa cür pozitiv, xoş bir kontekst qazanıb, məna qazanıb. Bunu kim eləyə bilərdi? Bunu hər şeyə sevgi ilə baxa bilən o isə peyğəmbərlərin məsələsi yadınızdadır, deyir o bu itin burnuzu tutursuz amma bütün arpaq dişlərinə, dişlərinə bax. bax. Təsəvvür eləyin hansı sözü hardan hara keçirdir. Bunun üçün nə lazımdır? Bunun qəlb lazımdır. Bunun gen lazımdır. Bunun sözə münasibət lazımdır. Sözə münasibət deyəndə mənim həmişə Müşfiqin şeirlərindəki o müşfiqcə diqqətimi çəkir. Məsələn, gümüş topuğunda xal sənə qurban. Və yoxdur ki, gözlərin misaldır axan çaylardan. Ənə yəni, mən yazçı idim, yazardım ki, gözlərin axan çaya oxşuyur. Vaqi müəllim, sırf bir misrağın tənntənəsi kontekstində, bir tənqidçi olaraq Müşfiqi necə görürsüz? Əlbəttə şeir misra deyil, şeir bir konsepsiyadır. Minimalist yanaşsaq. Ümumiyyətlə Müşfik sədem qeyd elədi. Azərbaycan dilində o dövrün yani onda Azərbaycan dili tərtemiz, saf bir məcraya yönəlmişdi. Dilimizdən yavaş-yavaş ərəb, fars sözləri sıxışdırılırdı. Və müşükdə yani poetika baxımından ona yanaşsaq, Mikayel müşük deməli Nansəri olmayan şeirdə də bir fırtına, inqilab yaradan bir şair idi. Hətta ərəffar sözləri deyirsiz. Məsələn, işlədirdi. Yəni ana dedim, bir ürpəş hasil, hasil oldu can. Bu bilirsiz, mənim sözün də adiyyatı yoxdur bu. Elədir, elədir. Yəni, elədi. Müşfiqcədir bu. E, elədir. Füzulun qəzəllərində e, də ərəffar sözləri var. Yəni onu duyan başa düşən üçün görsən ki, sözü elə işlədib ki, Hamzunu başa düşürük. Məni candan usandırdı. Cəfadan yarı sanmazmı? Və onlarla belə misallar. Mənisə bir şey deyim, müzadə verim bu ustadın belə də balaca dediyinə bir remarkə. Bax indi ı, cümlə dediz, ana dedim, bir ürfəri hasil oldu canımın. Burda ana sözündən başqa qalan sözlər Azərbaycan türkçəsində deyil. nəsa bir şey deyə müzadə verim bu ustadın belə də balaca dediyinə bir remark. Bax indi ə, cümlə dediz. Də, ana dedim bir ürfəri hasil oldu canımın. Burada ana sözündən başqa qalan sözlər Azərbaycan türkçəsində deyil. Məsələ sözdə deyil. Uşaq, təzə doğulan uşaq, milliyyətindən asılı olmayaraq səsənən, deyilən sözə sevgiylə, heyranlıqla qulaq asır fikir verirmisiz balaca uşaqlara. Məsələn anasının, atasının, yaxdı yanındə olan bir adamın dediyi sözü necə böyük şövqlən təkrar eləyir. Təkrar eləməyə çalışır. Uşaq mənanı bilmir. Əslində dərindən baxanda heç şairlər də, böylər də sözün mənasını bilmir. Əslində bax ürfəriş. Ürfəriş sözünü indi Rusiyada deməyə vəlar, İngiliscədə deməyə var, farscada deməyə var, nə bilim bir başqa dildə də deyir. Buların hansıdır ürfəriş? Bunların heç biridir. Eyni zamanda hamısıdır. Sözə, sevgi dolu, heyranlı dolu, hər dəfə onu ilk dəfə görürcəsində anlamaq bu daxili təmizlik istəyən bir şeydir. Və şairin belə deyək, e, lokatorları rabitə ilə, məna ilə, Allahla olan belə deyə bağları nə qədər dəm e, təmiz və şəffaf olursa, onun sözləri hörmətli Vaqifəsinin dediyi kimi Füzuli cəsinə gözəl olur, Müşfiq cəsinə gözəl olur və sair və ilahi. Mən Səlim müəllimin dediyi fikri Müşfiqin bəzi misraları ilə reallaşdırmaq istəyirəm. Məsələn yazır ki, keçən günlərimi vərəqləyərkən sevdalı dillərin yadıma düşür. Xayalın qarşında canlandı. Birdən göyərçin əllərin yatma düşdü. Azərbaycan şairlərindən Müşfiqə qədər heç biri əlləri göyərçinə bənzətməyib. Sonra Ovçuluq əsrimə əsrin Ey qadın, söylə övladısan, hanki səyyadın. Sən gözlərinləmi yoxsa ovladın göyərçin qəlbimi bir laçın kimi Müşfiq qədər heç bir şair ürəyi göyərsinə bənzətməyib. Müşfiqin e, yaradıcılığından söz açan tədqiqatçılar, məsələn, e, mən o tədqiqatçı deyəndə bütün ömrünü, həyatını Müşfiqə əsirdən bir böyük Hüseyin. yazıçını, Gülsen Hüseyn oğluunu yada salmaq istəyirəm. Gülsen Hüseyn oğluunu. E, realist müşfiq, romantik müşfiq. Müşfiqi iki yerə bölməyin əlbəttə elə bir mənası yoxdur. Müşfiq bütövdür, tamdır. Real müşfiq deyəndə məsələn bu fikirlə razılaşsaq, müşfiq qədər yaradıcılığının 50 faizi, bəlkə də 60-70 faizi bu yeni dövrün həqiqətlərinə əsir olunub. Şeirləri var, nə qədər istəsən. Hətta gələcəkdən xəbər yəni, verən şeiri var onun. Bəli. Telefon şeiri, aprel, itçi, Fontanpaya məsı, nə bilim, daha nələr, daha Tər -tər nələr. Tərterhes nağmaları, minə çevir nağmaları. Və yəni özü də etiraf eləyirdi. Mən əzələn bir sinifin hayqıran haqq bağıran sədasından yaramdım. Müşük özünü qətiyən o cəmiyyətdən, o quruluşdan ayırmırdı ayırmırdı. Amma romantikasına gəldikdə müşük artı hamımızın sevdiği müşvik olurdu. Hoşladığım bir gecə yerlər, göylər işıqlı, ay bir sərxoş göz kimi, ulduzlar yaraşıqlı. Bunları seyr edərkən, biraz fikrə gedərkən fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mənə elə gəldi ki, bizlərdən əvvəl nə yer Nə gör nə həyat olmuş. Nə bu ussuz, bucaqsız gözəl kainat olmuş. Və onun elə e, yeni o bağ olayıdı şeiri, tar şeiri. Və orada o intonasiyası çox nəhəngdir. Gəlir, bəli, gəlir, bəli. gəlir. O qədər yüksəldi ki, mana elə gəldi ki. Mən elə gəldi ki. Yenidən elə bir bəli, bəli. Mən, bəli, bəli. Mən, bəli. Mən tar şeirinin, tar şeirinin yazılması ilə bağlı bir məqamı qeyd eləmək istəyirəm. Yəni 30-cu illərdə Bizim o ədəbiyyat şönaatlardan biri komissar idi. Mustafa Quliyev, maarif komissarı. Sonradan güllələndi. Bəli, sonralar güllələndi. O yazırdı ki, ümumiyyətlə 30-cu illərdə klassik ədəbiyyata bizim dədə-baba musiqi alətlərimizə qarşı bir kampaniya başlamışdı. Mustafa Quliyev yazırdı ki, qərb musiqi alətləri ilə müqayisədə tarı çıxarmaq lazımdı. Tar o zövqü bizə vermir. Hətta tədris eləmək lazım deyil. Və ona tərəftarlar olan məqonun fikrinə tərəftarlar olan məqalələr də çap edilirdi. Və Dilbər xanım Axundzadənin Müşqiqli Günlərim kitabında belə bir yer var ki, deyir ki, bir gün tarzən Qurban Primo bizə gəlmişdi. Və şikayətləndi ki, ə, deməli tarı ləvq eləmək istəyirlər hətta konservatoriyada, ya, musiqi məktəblərində tardan istifadə edilməsini. Müşfik xayala daldı və dedi ki, Qurban Əmi bir yetim seyqaça çaldı. Və ondan sonra o tar şeir meydanə gəldi. Mirzə İbrahimovun da bir xatirəsi var, deyir ki, Maarif evində Müşfik 100-dən çox adam var idi. Müşfik ilk dəfə tar şeirini orada oxudu. Və E, bütün salın ayağa durub onu alqışladı. Bizim gözəl şairlərdən biri, müşriqlə bir əsrdə, bir dövrdə yaşayan şairlərdən biri Kəs səsini ötmə tar, ötmə dedim, ötmə tar, istəməyir proletar səndə çalınsın qatar. Süleyman Rüstəm yazmışdı. Amma sonra yazmışdı ki, yox, yox, buna qan oldu. Tarı səsə qoymaq olmaz, onun incə səsindən doymaq olmaz, doymaq olmaz. Sonra klassik ədəbiyyatı inkar eləyirdilər. Müşük yazırdı ki, dəyməyəlim. Füzuliyə dəyməyəlim. Füzulidən söz açır, Füzulünü anlamayan özü bir heç adamlar. Və o Füzulünü çox sevirdi. Mirməhçət Seyidzadə bir xatirəsində yazır ki, bir neçə gün Müşük bizdə qaldı bağda. Səhər hələ elə bir ki, xoruzlar bağlamamış. Müşük durub məni oyatırdı. Əlində Füzulun divanı. Ordan filan beytləri, misraları oxuyurdu. Gör nə gözəl yazıb. Nə gözəl yazıb. Vaqib müəllim, ora qaydadacağıq. Hansı müstəvidə eyni dövrün şairlərini tənqidə çəkmək? E, mən Səlim müəllimdən soruşmaq istəyirəm ki, onun telefon şeirini xatırladıq az öncə. Orda yazır ki, səsini uzaqdan uzaq, uzağa eşitdiyim, üzünə həsrət qaldığım səni nə vaxtsa görmək imkanı da olacaq telefonda. Dünya ədəbiyyatında bunun alternativi varmı? Yəni 80 il bundan qabaq indi bizim görüntülü telefonla görüntülü, eee, video zəngləri 80 il qabaq şeirdə, yəni bir arzu kimi və bu təyinat kimi verilmişdir. Dünya ədəbiyyatında ə, bunun alternativi varmı? Hər hansı bir şairlər bir uzaq gələcəkdə bir gerçəkləşdirir. Şeiri bilmirəm. Şeir xatırlamıram, amma ədəbiyyatda belə fərqlər çoxdur. Yox, fantastik ədəbiyyatda görün filmdə jülverin çoxdur. Gülver mm -hmm. nəsərlə başlanğıc öncə görmür. Bəli, bəli. Bunu təbii ki, fəhm tərəfi çox maraqlıdır bizim üçün və biz bunu belə deyə də, eee, bir qədər sevincəy hamımız deyirik. İşimən qarışıq. Amma burada vacib olan başqa bir şeydir. Bu şeirin unikal tərəfi də odur. Eee, Müşfiq əsində o şeirdə indi təbii ki, biz indi bu gün o şeiri analiz edirik, yazırıq, deyirik ki, üçcə texnologiyaları və sair. Bunlar çox doğrudur, düzdür. Amma burada vacib olan başqa şeydir. Müşfiq sevgilisinin üzünü o qədər görmək istəyir ki, bu sonradan elmi texnologiya kəşfə çevrilir. Məsələn, bu tərəf maraqlıdır. Yəni Müşfiqin o şeiri yazmaqda, onu deməkdə məqsədi və yaxud daxili canatımı texnologiyanı gələcəyindən xəbər vermək deyildi. O sadəcə olaraq sevgilisinin səsinə eşidiyi kimi üzünü görmək istəyir. Və sanki Yaradandan da onu 50 il, 60 il, 70 il sonra həqiqətə çevirir. Əslında yenə deyirəm, Müşfiqin yaradıcılığının, bütün poeziyasının və bizim qəlbimizi bu gün titrədən, bizim hamımızı kövrəldən, bizim hamımızı e, belə deyək də, o Müşfiqin o nurlu 시 bizim hamımızın müşgülü çox gözəl bir obrazı var. Bunun da əsas məqsədi Müşfiqin mənə ilə gəlir ki, təmiz qəlbidir. Məsələn Müşfiq e, müasirlərinin xatirələrində ə, çox çılğın, haqsızlığa qarşı o saata reaksiya verən, özdə amansızcasına, belə deyildi, ən kəskin sözlərlə, həjvüllərlə reaksiya verən ə, bir ov insan olub. Məsəl bir dostunun arxasında danışılmışlar, o yumruq davasına çıxılmış. Yəni bir nalayiq söz deyilmişlər, o həmen yerində həmin ə, adamı cavablanır. Bunu kim eləyir? Baxın, gəlin indi özümüzə soruşaq. Bunu kim eləyir? Sonra uşaqlar eləyir. Bunu öz uşaqlığını, o öz uşaqlıq sadəliyini, saflığını saxlayan adamlar eləyir. Heç görmüsünüz həyatdakı bütün hadisələrə ağl ilə yanaşan adamlar, ölçüb-biçən adamlar, yumruğunu kənara qoyub başdasının onun üstə davə eləməyə gələn adam desə bilirsən, fəqor deyib ki, belə olub, belə olub, bəlkə bir söhbət eləyə, yox işlə va tamam olub idi. Müşfik o saat reaksiya verib. Və bu da çox təmiz, dallı düşünməyən, ardını düşünməyən, bu qətiyən ağlısızlıq deyil. Yəni bu saflıqdır. Və poeziyasının da bu gün ümumxalq tərəfindən sevilməsinin səbəbi budur. Məsələn, adi bir faktdır. İyunun 4-ü, 5-i. O gece apardılar Müşbighi. Teşebb Müşbighi yox, həmin gecə Hüseyn Cavidi də, Əhməd Cavad da səfərləmləmsə Seyid Hüseyni də eyni yörünqdə aparmışdılar. Aşağı-yuxarı saat fərqi var idi. Onun bütün əl yazmalarını götürdülər. Eyni zamanda atasının da yazıları vardı. Onlar da götürdülər. 50 şeiri yaddaşdan bərpa olunub. 20-ci əsr Azərbaycan mən bilmirəm, məsələn rastamamışam. Ədəbiyyat tarixində Belə bir fakt varmı Vaqif müəllim? Yoxdur. Yəni Düz... yadda, yaddaş əsasında Şehrif Bərfoğlu ilə 50 şeiri Bərfoğlu şairimiz var, yoxdur. Düzdür, indi bütün aşiq ədəbiyyatı, dastanlar da yaddaş tərəfindən ötürülür. Ki bu da müşviqlə xalq yaradıcılığı arasında bir bərabərlik işarəsi qoyur. Əla detallıdır bu. Əla detallıdır. E, vaqif müəllim, gəlin biraz tənqiddən danışaq. Siz az öncə Süleyman Rüstəmin adını çəkdiniz. Suleyman Rüstəmlə Mikail Müşfiqi eyni müstəvidə təhlil eləməyə, təhlilə çəkməyə necə baxırsınız? Ümumiyyətlə bu nə dərəcədə doğrudur? Yox, ədəbiyyat və ya başqa bir sual. Mikail Müşfiqin yubiley gecəsini Məmməd Rahimin Suleyman Rüstəmin, Səməd Vuruğun şeirləri ilə açılmasına buna münasibət necədir, yəni? Mən o indi yubilə... yəni, dəyərlər qarşısı bir, bir az bəl, deyirəm, biraz bundan danışaq. E, Müşfik hamsinin dostudur. Rəsulzanın qızıl gün olmayıydı. Payaması var. Rəsulza müşfi haqqında yazırdı. Səlim də bayaq onu dedi. O hamdıdan sahəbə idi. Hamdıdan açıq ürəkli. Uşaq kimi inanan, yetim kimi kövrək. Dilində idi çox zaman acığı, qəzəbi. Hərdən qəzəblənərdi bizə tikana görə bütün bağı söyərdi. Bizet Xana görə bütün bağı söyərdi. Hərdən saxta bir gülüşə inanardı. Bədxanı söyərdi. Müşfik Müşfik təbiyyətən onun Sabit Rəhman da yazıb onun haqqında. Süleyman Rüstəm. Baqım, sualı dəqiqləşdirək, cavab bə da bə net olsun. Bəli. Müşfiqi Müşfiqi ümumiyyətlə repressiya olundan şairləri replisiy olanlara ironiya eləyən, onların açıq danışığı üzünə duran, onlardan danos yazan şairlərlə eyni müstəvədə müzakirə eləmək nə dərəcədə doğrudur? Baqır mən bu suala bir e, münasibətim bildirirəm. Əlbəttə. Burada iki məsələ var. Birincisini ədəbiyyatçılıq tələb edir. İkincisini həqiqət. Ədəbiyyatçılıq nöqteyi-nəzərindən Müşfiqi, e, Süleyman Üstəmi, Məmməd Rahimi, o dövrün bütün şairlərini, danos verənləri də verməyənlərini. Biz ədəbiyyat tarixi və ədəbiyyatşünaslıq nöqteyi-nəzərindən eyni dövrdə təhlil eləməli. Bunun variantı yoxdur. Bu ədəbiyyat tarixidir. Tale ilə gətirib ki, bunlar eyni dövrdə doğulublar, eyni dövrdə yazıblar. Burada nə mə mə nəsiz və s. təzədən kəşf etməyə ehtiyac yoxdur. Mənim sualım indi hə, anmadan sonrakidir. Amaması da maraqlıdır. Bax siz deyirsiniz ki, Müşfiqlə bağlı tədbiri, yubiley tədbirini Məmməd Rəhimin aparması. Bu da tələb ironiyasıdır da. Əslində bu da qanunla uyğunluqdur. Biz üçün bir qanunla uyğunluqdur, Məmməd Rəhim üçün də bir qanunla uyğunluqdur. Biz bilirik Məmməd Rəhim o tribunaya çıxanda hansı qələti elədim duyğusu ilə çıxıb. Biz bilirik tələb bunu ona qismət eləməklə ona hansı dərsi vermək istəyib. Müsqüvi vaxtilə ədəbiyyat qəzetində o dövrün 36-cı 37-ci illərində, nə bilim, ıı, ıı, şarlatan. Şarlatan sonra hə, köhnə mövzulara, nə bilim, uğruq. Simur, Simur quşuna və digər obrazlara müraciət edən əski dövrlərin şairi hesab edilən Məmməd Rəhim 48-ci ildə Simur quşu haqqında, nə bilim, nə haqqında poema yazdır. Müsqüvin mövzularından yazdır. Dünən tarı soyan adam bu gündəçi mən qahını oldum. Etrafı deyir, üzrü qələtindən betər. Bəlkə biz bunları yaşamalı idik. Bəlkə talə həmin adamlara öz bildiyi metodlarla izah eləməli idi. Bax, dünən öldürdüyünüz, üzünə durduğunuz, qısqandığınız, fəxrlilik elədiyiniz, görmək istəmədiyiniz aramı yublayını aparmalı idik. Bəlkə onlar onlara tamara rolunu elə talə seçmişdi. Birisi bir var haqqında danışılan adam, bir var mən. Mən indi müşrik haqqında danışıram, özümdən böyük haqqında danışıram. Bəlkə bütün bu şeylər, hər birisi bütün bu şeylər bir-biri ilə birmənalı deyil və mən hesab elirəm ki, özə təkcə bizim ədəbiyyat tarixində deyil ki bu. Bu Rus ədəbiyyat tarixində də belədir. Nə qədər rus yazıçıları intihar elədi? 50-ci illər Stalin ölümündən sonra. Bəli. Nə qədərləri sıradan çıxdı? Ha -ha. Ona görə mən dəfələrlə bir şəxsi söhbətlərdə bunu çox danışmışıq. Şairə, ədəbiyyata, mətna hətta yaxın 50 il də qiymət vermək olmaz. Görürsünüz, Füzuli, hey, neçə il keçir Füzuli ilə bizim aramızda vaxt. Amma biz Füzuli haqqında danışırıq. Nə Füzulinin oğlu var, nə qardaşı var, nə həmsəvolu var. Onun həmsəvolu da, qardaşı da, dostu da Azərbaycan dilidir, sevgidir. Doğrudur. Ölümündən sonra başlar şair ömrü. Müşfiqin də həyatı gerçək bir şair taleyi oldu. O bütün tərəfləri ilə həyat kimi həyat kimi şairana bir taley yaşadı Müşfiq və ölümündən sonra daha uzun yaşadı. Bütün gerçək həqiqi şairlər kimi. Müşfiqi oxuyun, sevgiylə qalın, özünüzə yaxşı baxın. Elə bizə də